Mesela bugünə kimi yaranan bütün bu qalmaqalların əslində show biznesdə bəzi müğənnilər var ki, mənim, onlara çox böyük xeyir oldu. Əlbəttə. Çox belə yaxşı tanındılar, işləri olmasa da özləri tanındılar. Onu kim bilməsə də ən azından biz bilirik ki, məsələn, onun sənəti yoxdur, amma qalmaqalla və yaxud gündəmdədir bu günləri, amma sənət deyiləndə bunu Allah hamısını uğursun versin, amma sənət deyəndə yoxdur axı. Yəni mən bilirəm o mahnını, bir mahnını nə əzabla yazdırır, nə neçə dəfə oxuyur, nə tər köçürdür. O necə götürüb belə canlı toyda bir baş oxuyur, mümkün deyil. Heç onun səs tembiri o mikrofonu studiya deyil ki ora. Heç onda səs qəbul eləməz o səsi. Çünki bu boyda səsindən, bu boyda qaltanın səsindən mən onu doldurub toyda çatdıra bilmirəm. O yazıq cücə səsi ilə necə doldursun? Yox, həqiqətdir də bu. Yəni tembir deyilən bir şey var. Yəni mənim Kamil qəşəng bilir, mənim məsələn səs tembirimdən Bakı şəhərində bəlkə bir dənə ola olmayadı. Tembir. Özünü oxşatmaq istəyənlər çoxdur. Yox, yox. Tembirdən gedir, oxumaqdan getmir. Amma mən düz başa düşür. Allah Taala tərəfindən bir tembir. Məsələn, mənim mikrofon lazımdır. Durub burada bir ağız oxuyaram. Elə belə sanki mikrofonla oxuyaram. Bayaq nəyə görə deyirdin bəs bu palatka toyundakı mikrofonsuz ifaçıları? Allah Taaladan hamı arzulayıram ki, o səs tembir deyirəm. Bax, adicə Mustafa Cecə indi bugün biz bəyənmə məsələdə ulduzdur da, bunu bilirsiniz. Adəcə o boyda oxumaqla səslərin fərqinə bax orada tembiri. Yəni onun üçün deyirəm ki, bunu musiqiçilər bilər. Ən vacib. Yəni istəsən də Mustafa Manaf bəy kimi onu şirin oxuya bilməzsən. Ən vacib. Məsələn, Allah rəhmət eləsin Baloğlan Əşrəfov. Məsələn, bu boyda səsi var idi. Amma səsinin tembiri yoxdur. Tarixdə o səsdən yoxdur. Amma bu boyda səsi var idi. Səs o qədər bal idi, o qədər şirin idi. Yəni elə söhbət eləsin qəbul olunurdu. İndi bu qədər oxuyanlar var. Mən əgər onların içində Manaf müəllimin səsini seçə bilirəmsə, Kamil Cəfərovu 1000 dənə müğənninin içərisindən onun səsini, tembrini mən seçərəm, deyərəm ki, oxuyan Kamildir. Bilirsən, bundan gözəl müğənni üçün olmaq.